Muharrem ayı Peygamber Əhl-i Beytinin hüzn aydın, qəmli aydın. Muharrem ayı elə bir aydı ki, İslam ona görə ayaqda dayana bilir. İslamı ayaqda saxlayan Muharrem səfərdir, Aşura günüdür, bu əzadarlıqlardır. Muharrem ayının bərəkətinə İslam bugün diridir və diri də qalacaq inşallah. İmam Rıza əleyhissalam Şəbibin oğlu ilə danışır. Məhərrəmlə, İmam Hüseynlə bağlı bəzi sözlər deyir İbn Şəbibə. Şəbibin oğlu, Məhərrəm ayı elə bir aydır ki, cahiliyyət dövrünün insanları, İslamdan qabaq yaşayanlar bu ayın hörmətini saxlayardılar. Hörmətinə görə zülm eləməzdilər o ayda, müharibə baş verməzdi, bu cür azğın, vəhşi ərəblər bu ayın hörmətini saxlayırdılar. Məhərrəm ayı girdi, qılınc qoyurdular kənara, qoyulurdu kənara. فَمَا عَرَفَتْ هَذِهِ الْأُمَّ حُرْمَةَ شَحْرِهَا وَلَا حُرْمَةَ نَبِيِّهَا sallallahu aleyhi ve sellem. Amma bu ümmət nə bu ayın hörmətini saxladı, nə Peyğəmbərin hörmətini, nə öz Peyğəmbərinə hörmət elədi, nə ayına. لَقَدْ قَتَلُ فِي هَذَا الشَّهْرِ ذُرِّيَّتَهِ وَسَبُّ نِسَاءَهِ Zürriyyəsini öldürdülər bu ayda, balalarını öldürdülər, qadınların əsir elədilər. Bən təbəqul fiqlə, hürmətin sındırdılar. Fəla qəfərəlləhu ləhum bizalikə əbədə. Allah bunları bağışlamasın heç vaxt. İmam Rıza əleyhissalam, ya bağışlamayacaq. Heç vaxt bağışlamayacaq. Yəbnə Şəbib, in kuntə baqiyən li şeyin fəbkilin Hüseyin ibn Əli ibn Əbi Talib əleyhissalam. Əgər istəsən bir şey üçün ağlayasan, göz yaşı tükəsən, Hüseyin ibn Əli ibn Əbi Talib üçün ağladılar. Göz yaşı bir hər şeyə xərcləmən. Niyə, ya İmam Rıza? فَإِنَّهُ ذُبِحَ كَمَا يُذْبَحُ الْكَبَشِ Çünki onun başı qoçun başı kəsilən kimi kəsildi Kərbəlanın soyunda. فَقُتِلَ مَعَهُ مِنْ أَهْلِ بَيْدِهِ ثَمَانِيَةَ عَشَرَ رَجُلًا Öz ailəsindən də 18 kişi ondan bir yerdə hücür oldu. Onların da başına bu müsibət gəldi. Ki, onların xüsusiyyəti nə idi? مَا لَهُمْ فِي الْأَرْضِ شَبِيهُمْ Onların yerdə bənzəri yox idi o kişilərin. İmam Rıza əleyhissalam deyir. Onların bənzəri yox idi. Ondan sonra Həzrət davam edir. Ey Şəbibin oğlu, Hüseynlə bircə şəhid olanların savabına şərik olmaq istəyirsənsə, hər vaxt yadına düşdü Kərbəla, İmam Hüseyn. Denən ilahi, kəş mən də olaydım onların. Və ya ləytəni kuntu məəkum, kəş mən də sizlə olaydım. Siz çatan səadətə mən də çataydım. Bunu desən, sözsüz ki, burada insanın boğazdan yuxarı deməsidir. Bütün vücudu ilə insan istəyir. Deməsin, yanına düşsün, beynindən çətsin ki, kəş mən dolayıdım qoruma. Həzrət buyurur ki, onların səhərinə şükürsən. Və əgər cənnətdə ən uca, cənnətin ən uca mərtəbəsində istəyirsən, bizlə bir yerdə olasan, yəbdə şəhərdə, hamıza var. Bizim qəmimizlə qəmlə, biz atan qəmliyi, sign the family.